Bu il Azərbaycanın qeyri-neft ixracının illik dəyəri ilk dəfə olaraq 3 milyard dolları ötəcək. İqtisadiyyat naziri Mikhail Cabbarov dayaq mükafatının təqdimat mərasimində bildirib ki, koronavirus pandemiyasından sonra müsbət dinamikaya nail olmuşuq. Ölkə iqtisadiyyatı keçən il 5,4%, bu ilin 11 ayında isə 4,8% artıb. Nazir qeyd edib ki, 2023-cü ildə bir çox yeni layihələrin şahidi olacaq. Azərbaycan Biznesinin İnkişafı Fondunun fəaliyyətinin təşkil olunması gələn il qarşıya hədəf kimi qoyulub. Fond vasitəsilə həm dəstək tədbirlərinin, həm də qrant alətlərinin həyata keçirilməsi nəzərdə tutulur. İqtisadiyyat naziri Mikhail Cabbarov bildirdi ki, indiyədək əsas maliyyə aləti olaraq sahibkarlığın İnkişafı Fondunun xətti ilə güzəşli kreditlər verilsə də, onun bir alətlə işləməsi bugünün tələbini ödəmir. Deyənə qədər əsas alətimiz sahibkarlığın İnkişafı Fondu vasitəsilə maliyyə alətindən söhbət gedir. Güzəşli kreditlərin tətbiq edilməsi olubdur, amma onun yalnız bir alətlə çalışması təbii olaraq bugünkü günün tələblərinə uyğun deyil və bu nöqtəyə nəzərindən biz Azərbaycan iqtisadiyyatının, qobların, iqtisadiyyatın tələblərini nəzərə alaraq biz bir sıra yeni maliyyə alətlərini ərsiyə gətirəcəyik. Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov ölkə iqtisadiyyatının inkişafında özəl sektorun xüsusi rolunu və həyata keçirilən sosial-iqtisadi inkişaf strategiyasının prioritet istiqamətlərindən olduğunu qeyd etdi. Onun sözlərinə görə, ölkədə sahibkar sinifi getdikcə güclənir. Hazırda sahibkarlığın inkişafı iqtisadiyyatın əsas driveri kimi müəyyən olunub. Hazırda ÜDM istehsalında özəl bölmənin payı 83,5%-ə artıb ki və artmaqda davam edir. Qeyri-neft qaz ixracının 1/4-dən çoxu qoblar tərəfindən həyata keçirilir. İqtisadiyyatda qobların dominantlığı xeyli güclənmişdir. Sahibkarlıq subyektlərinin sayca 99% məhz qoblardan ibarətdir. Azərbaycan şirkətləri artıq xarici bazarlarda da uğurlu fəaliyyət göstərir və ixrac potensialını genişləndirirlər. Kiçik və orta biznesin inkişaf agentliyinin idarə heyətinin sədri Orxan Məmmədovun sözlərinə görə, gələn ildən KOP klaster şirkətlərinin yaradılması istiqamətində əməli addımlar atılacaq. Əsas məqsədimiz regionlarda sahibkarlığın inkişafıdır, ucqar rayonlarda sahibkarlığın inkişafıdır, daha çox nöqtəyə və daha çox əhaliyə öz xidmətlərimizi çatdırmaqdır. Yəni, əsas məqsədimiz odur və gələcək illərdə də əlbəttə ki, əsas məqsədlərdən biri Qarabağın yenidən qurmasıdır və bərpasıdır və xüsusilə də sahibkarlar son illərdə orada aktivdir. Son bəzi yəni artıq fəaliyyət olan yerlərdə öz fəaliyyətlərini qura bilirlər. Qeyd edək ki, tədbirdə 2022-ci ildə uğur qazanmış sahibkarlara dayaq mükafatı təqdim edildi. Zümrüd İbrahimova, Rüstəm Abdullayev, ATV xəbər.